friend. Again, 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 again. With the cocaine, man, you wanna make no friend. Yeah, again, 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 again. I burn ganja all over me pen. Again, again. Gənclər, Ramil Qasanov və tələbələrim. Xoş gəlib, səfa gətirmişsiniz. Buyur, buyur, buyur. Və əlbəttə ki, bugün Ramil, kiminlə sən gəlmişsən? Bütün dostlarımı təqdim elə ki, qrupun adı necə gedir? Olsun. Mən burada hamısını bir-bir deyim. Ya deməli, bir mumidir. Qasanov dans qrup. Qasanov dans qrupu. Vaxt şərait verəcək olaraq ki, bir də nəfəslərini dərsinlər. Bizim bir ağara dostumuz var. İndi çağırsam, adını çəksəm, özü qaça-qaça gələcək. Özü bilirəm ki, sizin komanda, deyirəm də, gəldi, çıxdı. Sizin komanda da rəqs qrupuna daxil olmaq istəyir. Nə deyirsiniz? Gəlsin. Qəbul edək. Edək. Biz də nəfəsimizi dərək. Reklamı verin, gəlsin, sonrasına baxarıq.